Azərbaycan Qızıl Ay Para Cəmiyyəti humanitar fəaliyyətini mütəmadi olaraq uğurla davam etdirir. Öz humanitar missiyasını davam etdirən Azərbaycan Qızıl Ay Para Cəmiyyətinin Yevlax rayon bölməsi BMT və UNICEF-in birgə təşkilatçılığı ilə 300 şəhid ailəsinə yardım olaraq məişət əşyaları paylayıblar. Paylanılan məişət əşyaları siyasında döşək, yastıq, ədyal örtükləri, mətbəx dəstləri və digər ləvazimatları yer alıb. Paylaşan Azərqaz rayon bölməsinin sədri Həbibə Məmmədova və bölmənin könülləri iştirak ediblər. Növbəti paylaşımda isə həm şəhid ailələri, həm də az təminatlı ailələri yardım alacağı gözlənilir. Biz Yevlax rayonunda bilirik ki, hamımız, siyahlar var bizdə, 66 dənə şəhid ailəsi var. Bu şəhid ailələrinə Qızıl Ay Para Cəmiyyətinin prezidenti Novruz Aslanov cənablarının təşəbbüsü ilə Yevlax rayon icra hakimiyyətinin başçısı Anar Tağyev müəllim təşəbbüskarlığı ilə, köməkliyi ilə Yevlaxda yaşayan şəhid ailələrinə yardım paylanıldı. Bu yardım da BMT Birləşmiş Millətlər Təşkilatından gəlir, federasiyadan gəlir. Etap-etap bütün ailələrlə əlaqə saxladıq. Hamısına mütəmadi olaraq yardım verildi. Demək olar ki, bu günlərin biz 32 nəfər ailəyə yardımı payladıq şəhid ailələrinə. Yevlax rayonunda şəhid ailələrinin tamamilə yardımdan təmin olundu. Biz təzədən az təminatlı ailələr var ki, hansı ki tənha qocalarımız var bizim. Biz əslində onlara yardım etməliyik, onlara yardım eləmək fikrimiz var. Bundan sonra da həmən az təminatlı ailələrə yardım edəcək.